300-ə yaxın dərman vasitəsinin qiyməti qalxdı. Belə ki, Tarif Şurasının iclasında yeni dövlət qeydiyyatından keçmiş 300-ə yaxın dərman vasitəsinin qiyməti də təsdiq olunub. Ticarət adı, farmasevtik forması, təsir edici maddəsinin adı, dozası, ticarət qablaşdırılması, qablaşdırma miqdarı, istehsal ölkəsi nəzərə alınmaqla indiyə dək toptan və pərakəndə satış qiymətləri və qüvvəyə minmə tarixi təsdiq edilən 12392 dərman vasitəsinin tam siyahısı Tarif Şurasının rəsmi internet saytının dərman vasitələri bölməsində yerləşdirilib.